hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Yeni videomuzda xoş gördük sizləri. Gəlmişik, yenə Mərdəkanda sizlərə qəşəng bir ev təqdim eləyəcəyik. Yeni satışa çıxıb bu arada, onu da qeyd edeyim. Ağ evin həmən arxasındadır. Qəşəng asfalt yolu var, yola yaxın, marketə yaxın ərazidə yerləşir. Giriş hissəsini görürsünüz, hal-hazırda avtomobil saxlaya biləcəyiniz geniş ərazisi var. Buradan açılan qapısı. Həyətində sol tərəfdə manqalı yerləşir və həmən qarşısında da 30 kvadratlıq yay və qış mətbəxi var. İsti döşəməli, mətbəx mebeli təchiz olunmuş. Həmən qarşısında da hovuzu yerləşir. Hovuzun uzunluğu 8, eni 3, dərinliyi isə 1.60-dır. İndi isə istəyirəm keçək evin içi ilə tanış olaq. Bu arada evi tam dövr eləmək mümkündür və evin ümumi sahəsi 185 kvadratdır. Girişdən sol tərəfdə qəşəng bir dolab yığılıb. Çox xoşuma gəldi, ümumiyyətlə qəşəng yığıblar dolabı. Girişdən sağ tərəfdə isə burada belə bir gözəl qonaq otağı var. Dizaynı çox qəşəngdir, 35 kvadratdır ümumi sahəsi. 38 kvadratdır ümumi sahəsi. Çox qəşəng rənglərlə dizayn olunub, bəyəndim mən. İndi isə mən keçirik qarşısında xanımlarımızın sevimli məkanı, mətbəx yerləşir, yaşıl rəngli, çox qəşəng mətbəx mebeli ilə təchiz olunub və terasa çıxış mövcuddur. Döşəmə isti döşəmədir. Həmən yanında birinci yataq otağı 30 kvadratlıq. Onun yanında da evin ümumi sanitar qovşağı yerləşir. Ümumiyyətlə evdə 3 yataq otağı, 2 sanitar qovşağı var. Burada 18 kvadratlıq növbəti yataq otağı yerləşir. Görürsünüz ki, çox qəşəng havalı otaqları var. Yayda da çox sərin olacaq. Burada da sonuncu və növbəti yataq otağı 30 kvadratlıq. Özünün ümumi sanitar qovşağı ilə bərabər. İndi isə istəyirəm bu videomuzun da sonuna gəldik. Sizlərlə yavaş-yavaş sağollaşım. Son olaraq qiymətini qeyd eləmək istəyirəm ki, 335.000 manatdır. Təbii ki, real alıcılarımıza, daimi müştərilərimizə və bizi TikTokdan, Instagramdan, YouTubedan izləyən izləyicilərimizə indirimimiz də olacaq. Qaz, su, işıq daimidir, sənədlərdə qaydasındadır. Gəlib istədiyiniz zaman əlaqə saxlayıb elə yerindəcə baxa bilərsiniz. Növbəti videolarda da görüşərik. Hələlik.